Grubu bugün bizimle beraberdi. Değerli dostlarımız, minnettarım elbette ki Cəfər, İsmail, bizim əzizlərimiz, bütün dostlarımız. Minnettarım ki bugün bizimle beraberiz. Əziz tamaşaçılarımız, Mart ayının 19-u 2021-ci il tarixini yaşayırıq. Bəli, sabahın xeyirli olsun. Günün sabahın xeyirli olsun. Əziz tamaşaçılar, hepinizi salamlayırıq. Hey deyərək başladıq bugün günümüzə. Mən istərdim ki Ritim Rex qrupu ilə də bir balaca danışım. Dostlar, Novruz bayramı gəlir. Bilirəm, Novruz bayramını hər birimiz sevirik. Həm adət-ənənələrlə, xüsusilə incəsənət adamları Novruz bayramına böyük bir sevgi ilə yanaşırlar. Və əlbəttə ki, qarşıda bir paxlava da var, şəkərbura da var, qoğal da var. Bunu da bilirəm, gözlərinizdən oxuyuram ki, necə maraqla yeməyə hazırsınız siz. Novruz bayramının ab havası necədir sizdə? Novruz bayramını ərəfəsində siz tamaşaçılara nə deyərdiniz? Cəfər, səndən başlayaq mı? Başlayaq. İlk öncə bütün tamaşaçılarımızı salamlayıram. Qarşıdan gələn Novruz bayramı münasibətilə hər birinizi təbrik edirəm ürəkdən. Və kiçik bir nüansa toxunmaq istəyirəm ki, dürənləri Ritim Rex qrupunun 10 yaşı tamam oldu. Oo, nə gözəl, təbrik edirik. Və hal-hazırda da təqdim etdiyiniz bu gözəl musiqi çələnginin musiqi rejissoru bizim dəyərli Namiq Zeynalovdur. Ona da təşəkkürümü bildirmək istəyirəm. Bəli, Namiq qardaşımıza da təşəkkür edirik. Gördüyünüz bu Nağroşo kompozisiyasına biz nəinki Azərbaycanda, dünyanın müxtəlif ölkələrində Azərbaycan musiqisini, Azərbaycan rəqsini, Azərbaycan milli geyimlərini və alətlərini düşünürəm ki, uğuruna təmsil eləmişik. Bəli, təmsil eləmişsiniz. Çünki mən bilirəm ki, siz Amerikada Cümhuriyyətin 100 illiyi ilə bağlı çox gözəl bir çıxışınız olmuşdu. Həmin görüntüləri də mən görmüşəm, bilirəm, bilirsiniz ki, mən sizə nə qədər yaxın insanlaram. İsmail, sənin də təbriklərini qısaca olsa eşidək. Bizim çox dəyərli gənc tarifaçımızdır. Sabahınız xeyir olsun. Mən də sizi və bizi izləyən bütün tamaşaçıları salamlayıram. Bütün Azərbaycan xalqının Novruz bayramını təbrik edirəm. Mübarək olsun. Bu il ümumiyyətlə
bütün Azərbaycan xalqı üçün çox dəyərli bir ildir. Niyə görə? Çünki biz artıq Novruz bayramını Şuşada da qeyd edirik. Bəli. Və üstəlik ritm rəqs qrupunun 10 yaşı olmağı da bunların hamısının bir araya gəlməsi bizim üçün daha sevindirici bir haldır. Uğurlarınız bol olsun. Çox sağ olun. Çox sağ olun. Minnətdaram. Bəzi dostlarımız mən istərdim ki, əgər burada bir Cəfər varsa, Cəfər ver nağaranı mənəm. Və biz özümüz də bir nağara şou ifa edə bilərikmi burada dostlar? Hazırıq mı? Hə? Hazırıq. Dəqiq. Onlar həmişə hazırdılar. Dostlar başlayaq. Hə. Hazırıq mı dostlar? İndi en tanışlarımız biz de başlayaq. Zəngi. Təşəkkürlər dostlar, təşəkkürlər, minnətdaram. Biz bugün bizim dəyərli ritm qrupu ilə minnətdarıq, sağollaşırıq. Çox sağ olun gəldiyiniz üçün, çox sağ olun rəng qatdığınız üçün və gözəl bir ab-hava ilə biz verilişimizə başladıq. Bugün bayram günündə 19 Mart 2021-ci il tarixini yaşayırıq. Dəyərli dostlarıma, mən sonsuz təşəkkürümü bildirirəm. Alqışlarla, sevgi dolu alqışlarınızla sizi yola salırıq. Çox sağ olun gəldiyiniz üçün, minnətdarıq sizə və əziz tamaşaçılarımız, ritm rəqs qrupu sizin qarşınızdaydı. Biz isə artıq səhər çağına başlayırıq.